Nazirlikdən daxil olan məlumatda deyilir. Mayın 23-cü gündüzdən 24-cü axşama dək Bakı və Abşeron yarımadasında havanın qeyri-sabit keçəcəyi şimal-qərb küləyinin 19-24 metr saniyə dək, ara 1-28-33 metr saniyə dək güclənəcəyi 23-cü axşam və 24-dünə keçən gecə yarımadanın bəzi yerlərində ara 1-35-38 metr saniyə dək şiddətlənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 8-10 dərəcə aşağı inəcək. Azərbaycanın rayonlarında mayın 23-cü gündüzdən 25-nə dək havanın qeyri-sabit keçəcəyi şimşək çaxacağı, ara bir yağış yağacağı, bəzi yerlərdə leysan xarakterli, intensiv, şimal və qərb rayonlarında güclü olacağı, dolu düşəcəyi gözlənilir. Qərb küləyinin 15-20 metr saniyə, ara 1-23-28 metr saniyə dək güclənəcəyi, mayın 23-cündə ayrı-ayrı yerlərdə ara 1-33-38 metr saniyə dək şiddətlənəcəyi gözlənilir. Havanın temperaturu mayın 24-dündə ötən günlərlə müqayisədə 8-10 dərəcə aşağı inəcək. Çaylarda sululuğun artacağı, Böyük və Kiçik Qafqazın bəzi çaylarında qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.